Bodrov Əhməd Musaoğlu Ələkər Ələm. Əhməd bəy, problem nə ilə bağlıdır? Problem onunla bağlıdır ki, artıq 2009-cu ildə günah səhvsin, ikinci qrup əlil idim. Bir ay yarım gəncə təhsilxanasında qaldım. Deyir ki, olan gözümü itirdim. Hal-hazırda birinci qrup gözdən əlirəm. 96-cı ildən Yeni Azərbaycan Partiyasının üzvüyəm. Allah rəhmət eləsin, olanlarımızın siyasətini daimə dəstəkləyənlərdən biriyəm. Haqsızlıqla artıq 2010-cu ildən, yəni Balakəndə heç yaşama imkan vermədilər. 2014-cü ildə Elnur Həsənovun Balakənə gəlməyi, mən Balakənə yolum açdım. Elnur Həsənov nə gəlmişdi Balakənə? Balakənə rəisi, polis rəisi. Aha, buyurun. Bəli. Ondan sonra işləyirəm, faktiki evimi dağıdıblar. Dəfələrlə icra başçısına müraciət olunub. İki dəfə Mehriman xanımın qəbulunda olmuşam. Mən onu təsdiq eləmək istəyirəm ki, bir neçə detalları da deyəcəm. Cənab prezidentin, Mehriman xanımın heç bir Balakən hakimiyyəti üçün ancaq əksinə getdim, deməli 2016-cı ildə Mehriman xanımın qəbulunda ondan sonra getdim rayona, Mehbarə xanımın qəbulunda oldum. Dedi, hara istəyirsən, orada get şikayət elə. Sizin əniyə belə düşmənçilik aparır, səbəb nədir? Özüm bilmirəm, bunun başına açan Məmmədov Şamil var, atamın qohumuydu. Odur, evdə bacımla düşmən ediblər, evimi, təsəvvür edin, bir məhkəmədə olan hökmdür, evimin qapısını, pəncərəsini dağıdıblar. Elə bir vəziyyətdəyəm, hal-hazırda özüm 3 gün orada, 5 gün burada qalıram, heç evimdə qala bilmirəm. Bəd dediniz, hansısa təsərrüfatınız var onun? Artıq 2016-cı ildə Cənab Prezidentin tütünçülük aksiyasına mən özüm qoşuldum. Balakəndə elə bir ki, iki nəfər varsa biri də mənim, 96-dan göy tütün verdim. 2017-ci ildə 14 ton 965 kilo quru tütün vermişəm. 2017-ci ildə mənim sahəmi görsədib kiməsə 15.300 manat mükafatlandırıblar nazir tərəfindən. Heydər keçmiş nazirimiz Heydər Əsibov tərəfindən. 2016-cı ildə cəhd elədim nazirin qəbuluna girəm, qəbul eləmədi. Sizin sahəsiz kim bilirsiniz? Kimin adına göstəribdir? Öz adıma, deməsə Saramanova Aynurun adına görsədib, 15.300 manat mükafatlandırıbdır. Saramanova Aynurun nədir vəzifəsi? O elə bir ki, Qullar kəndinin icra nümayəndəsi Fəxrəddin Papağovun yaxın adamı. Buna yaxın belə bir... Siz dediniz 2009-cu ildə tutulmuşdum. 2009-cu ildə oktyabr 3-ü həbs olundum, 133-cü maddə qoyuldu. 14 nəfər üzüm adam gətmişdilər. O adamların biz 8-ci, 9-cunu tanımırdım, kimdir deyə. 233-cü maddə? 133. Ailənin nağışası. Nə qədər həbsdə qaldı? Bir ay yarım. Yəni, bunların hamısı deyirsiniz, səbəbi Balakən rayon, belə deyək də, idarə edənlər, icra başçısı. İcra hakimiyyətidir, bəli qardaş. İki dəfələrlə prezidentə müraciət eləmişəm, Balakənə gəlib baxılsın. İmini Balayev Azaddan məktublar gəlir ki, baxıldı, heç birinə yoxdur. İki dəfə Mehriman xanımın qəbulunda olmuşam. Şəxsən özünün? Özünün yox, orada qəbulda başqa adam idi, yəni onun qəbulu nə idi, hə? Oradan da məktub gəldi, icra hakimiyyətə baxılsın, baxılmır. Dinamdə Mehbarə xanım dedi ki, hara istəyirsən orada get ki. Ən axırıncı dəfə, deməli, 160 qram barama qurdu götürdüm. Qohumla, xaloğlu ilə, oğlu ilə belə yığışıb baxırdıq. Deməli, 60 qrama verdim 160 kilo, 100 qrama verdim 120 kilo. Deməli, 100 qram qurdumdan, bu özündə çəkilişlər hamısı var. Qurd şəkilində uğradılar. Gəldi, yalandan akt yazıblar ki, güya ki, xəstəlik tutub. Qurd qırılmıyor. Barama sarıyıbdır, hamısı bu çəkiliş. Barama yan tütün tutsuz, yoxsa nə? Yox, tütün ayrı həkmişəm. Bu baramaçılığa görə də dövlətə dəstək olmaq üçün. Bəli, bəli. Belə bir... Deməli, 160 qram qurda 264 kilo, haradasa mən minimum şəkilində 400-420 kilo barama verməliyim. Ancaq təziqlər, Balakən icra başçısı deyir ki, açıq-açığına, sən bir demagogsun, mən kimə nə ilə gözdən birinci qrup əlləm. Ancaq fikirləşirəm ki, dövlətin inkişafını özüm bacaranından mən də dövlət üçün dəstək olum.
Yəni belə deyək də, prezidentin təsərrüfatı ayırdığı sərəncama sizə imkan vermirlər ki, işləyəsiniz. İmkan vermirlər. Təsəvvürə gətir, 2 hektar 2017-ci ildə şəkil, hamısı çəkilişi var, adamlar var görən. 2 hektar yerimi traktor salıb tütün olub içində də yeriməkdilər. Sonra gərəkli kəndindəki 2017-ci ildə tütün əkilən yeri əkib, arpa əkiblər, buğda əkiblər. Halbuki cənab prezident 2016-cı ildə fərman verdi ki, tütün əkilən yerlər bir daha əkilməz. Heç bir mən bunu deyirəm, mən bunu sübutə etmək imkanım var. Mən o xarşıyam ki, cənab prezident mənə qəbul edəsin. Yəni son olaraq nə istəyirsiniz, kimlərə müraciət eləməlisiniz? Mən şəxsən sizə olan manilərlə bağlı. Cənab prezidentə, çox arzulayıram cənab prezidentin qəbulunu da olun. Mənim də deyək sözlərim var, hələ bu mən danışdığımın heç 5%-10%-dür. Balakən deyilə bir vəziyyətdir, qrup şəkilində birləşiblər, Balakən banditlərin əlindədir. Heç 70-ci ildə belə bir haqsızlıq olmadı, o vaxtı Allah qəmiqəni rəhmət eləsin, olanlar bunun qarşısını aldı. Heç cənab prezidentin Balakəndən xəbəri yoxdur, yalan məlumatlar verilir hər dəqiqə, hər an. Çox rayonda Balakəndə pis vəziyyətdir.